Buradır. Cəbrayıl şəhərinin mərkəzi. Bir dənə də salamat bina yoxdur. Bir dənə də bina qoymur. Yalnız orada hərbi hissə özləri üçün tikiblər. Bütün qalan infrastruktur, evlər, binalar, məktəblər, ictimai binalar hamısı sökülüb. Düşmən tərəfindən. Cavab verəcəklər. Beynəlxalq məhkəmələrdə cavab verəcəklər. Mən demişəm, bir də demək istəyirəm ki, beynəlxalq qurumlar gələcək, ekspertlər gələcək. Bütün ziyan hesablanacaq. 30 il ərzində bizə vurulmuş ziyan hesablanacaq və bu günlərdə Kəlbəcəri dağıdan, meşələri qıran, binaları, məktəbləri yandıran düşmən onun da cavabını verəcək. Onlar hesab edirlər ki, bu dağıdılardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıtmayacaq. O məqsədlə buranı dağıdıblar. Amma səhv ediblər. Biz qayıtmış, bax durmuşuq burada, öz doğma torpağımızda, Cəbrayıl şəhərində. Və bütün buraları bərpa edəcək. Yeni, böyük baş plan tərtib ediləcək, müvafiq göstərişlər verilib. Hər bir şəhər üçün xüsusi bir baş plan tərtib ediləcək. Burada bütün inzibati binalar, ictimai binalar, məktəblər, tibb ocaqları yaradılacaq. Bütün infrastruktur yaradılacaq, küçələr salınacaq. Parklar, xiyabanlar salınacaq. Bütün şəhərlərdə qələbə abidələri ucaldılacaq və həyat qayıdacaq. Yenə də Azərbaycan vətəndaşları bax, burada yaşayacaqlar, quracaqlar, yaradacaqlar. Amma bugünkü tarix heç vaxt silinməyəcək. Erməni vəhşiliyinin canlı şahidləridir, bax, bu dağılmış evlər. Bu evlərdə Azərbaycan vətəndaşları yaşayıb. Mülki vətəndaşlar yaşayıb. Mənfur düşmən gəlib, onları öz torpaqlarından didərgin salıb, onların binalarını dağıdıb, onların əmlakını mənimsəyib, talayıb. Düşmən uğru, əxlaqsız, vicdansız bir düşməndir. Mən bir də demək istəyirəm ki, bizim parlaq qələbəmiz təkcə ölkəmizin ərazi bütövlüyünün bərpası deyil. Bu şərlə xeyr qüvvələrinin mübarizəsidir. Şər qüvvələri məğlub olub. Amma biz qalib gəlmişik. Çünki biz qrup yaradanıq. Ermənilərsə, bax bunları ediblər, dağıdıblar. Bərpa edəcək bunların, hamısını bərpa edəcək. Azərbaycan xalqı bir daha öz böyüklüyünü göstərəcək. Bir daha bütün dünyaya sübut edəcək ki, biz böyük xalq. Biz qayıtmışıq, vuruşa-vuruşa qayıtmışıq. Heç kim bizə bu torpaqları bağışlamayıb. Heç bir beynəlxalq təşkilat agressora, təcəbbüskara təzyiq göstərməyib. Heç kim onlardan tələb etməyib ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra etsin. Sadəcə olaraq, nə hərb, nə sülh, dondurulmuş vəziyyətdə hər şeyi saxlamaq, işğalı əbədiləşdirmək, bizim tarixi torpaqlarımızın tarixi irsini silmək, torpaqlarımızı erməniləşdirmək, şəhərlərimizə, kəndlərimizə eybəcər erməni adları vermək və bu məsələni Azərbaycan xalqının yaddaşından silməkdir onların məqsədi. Amma səhv elədilər. Dəfələrlə demişəm ki, heç vaxt biz bu işğalla barışmayacaq. Hər bir Cəbrayıllı bir arzu ilə yaşayırdı ki, öz dədə-baba torpağına qayıtsın. Haqq, ədalət, zəfər çaldı. Müzəffər Azərbaycan ordusu zəfər çaldı. Düşmənin beli qırıldı. Düşmən torpaqlarımızdan qovuldu. Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı. Və əbədi dalğalanacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.